Aha, aslan gəlir. Aslanla mən getməliyəm. Qazaxıstan, Qırğızıstan, Tacikistan, Özbəkistan, bir sözlə Xəzərin o tərəfində olan bütün ölkələrin tanınmış bir şəxsi bu dəfə Azərbaycanın dağlarındadır. Mən inanmıram ki, ümumiyyətlə nə vaxtsa dağa çıxıb. Ya Allah! Что я должен делать? Физкульт, привет! Чему? Айлара. Салам, мелеки, мелеки. Салам, ассалам. Айла. Нормал, я отсюда. Вроде нормал, я отсюда. Вроде, пели ездить, не знаю. Я не ущеблен, а? Havaya bax. Mən nədim, valla, mən bilmədim işte oradan. Bakıda belə deyil hava. Gedir, Allah kərdim. Deməni gedməmiş. Əslində istidir, işi istidir. Hə, sən get, bu adam mənliydi, sən daha get. Əslində, hə, hələ ki, güya istidir. Hə, hələ ki. Maşından indi düşmüşəm. Maşından indi düşmüşsən. Bu da çox yaxın. Yolusu şöyle yiymişsən. Ayda, nə gözəl. Hə, azab tükürəmiş. Bu nədən ötürədən? Dırnaq tutmaq. Nədən üçün ola bilər? Bu bir, iki. Oca yavaş yavaş. Bizim üstümüzdə su, yemək yox. Götürək də. Pardon. Götürməm sən? Yox. Aslan Hüseynov, Azərbaycan şov biznesində ən yüksək pillədə olmamasına baxmayaraq, yaddan da çıxmış. Xəzərin o bir tayında çox yaxşı tanınan Aslan, Azərbaycanda da sakit diyanmış. Yadda musiqisi, kulinar bacarıqları və arada bir şov biznes nümayəndələri ilə yaratdığı münaqişələrlə qalır. Bu dəfə Aslan Şəki meşələri ilə üz-üzə qalmalıdır. Çətin ərazilərdə Aslan nə edə bilər? Bilmirəm, bunu 24 saat göstərəcək. Bu zad it burnu ha? Yox. Bu yemşandır. Yemşan nədir? Yemşan çox gözəl şeydir bu. Azərbaycan meşələrində bu həddən artıq. Yemə olar mı? Bu yeməlisən də bu. Mədə bağırsağın dərmanı. Vay, belə yerlərdir, mən sənə keçirməli. Bu yan yaşdır. Belə paltarda mən sənə nəcə keçirdim burdan? Bir də başqa yolla gedək. Keçdik, ya, yaxşı olur. Bir də başqa yolla. Ya keçirə bilərəm, mənə problem yox. Ya. Hmm, nə dadlı da. Yani, xoşa gəldi. İndi marşrutu dəyişir-dəyişəsən də. Nə var, nə var? Allahın üstbaşı belə. Şəhər var deyəm. Ay qardaş, bu nədir? Biz belə gedə bilərik, nədir? Oyda! Mən kömək eləyərdim, amma eləyə bilməyəcəm. Ay, da bu nədir? Gəlim, hep dostu ilişəcəm. Ay! Ay, bu nedir? Ay da. Yok, yavaş yavaş. Hoşuma gitmir. Al. Neyse. Su döküldü başıma. Gel. Oy da İlgar, tümar, bu nedir bile? Koflam da abim cırıldı. Hamsı. İlişir. Gece var böyle neyse koflama ilişse. Adam bir hep bak diyor ki kimdir tutan sen. Ve de bu nedir bile? Geçti mi? Geçti. Valla ne bileyim ben yani programı izleyende maralı idi mən ki, mən də istəyirdim. Deyim, yoxlayam, yəni gedəm görəm, dözə biləcəm mi? 24 saat su
problemi, su yoxdur, yemək yoxdur. Yəni, meşədə nə tapırsan, amma yay vaxtı daha yaxşıdır, yayda yenə nəsə tapırdı. Qışda burada heç nə, iki dənə bir şey verdi, yedim, bilmədim, heç nə idi o. Qırmızı, yer xeyirdi, o hara xeyirdi bu boyda qarında üçlərə belə olacaq. Nə bilim, Allah kərimdir, amma sözüncü, yəni, biraz, hələ o qədər də yox, hələ tezə başlamışam. Biraz narahatçılığım var, belə getsin o yana, mən hava gəyib çatacaq, vaxşı çatacaq ora. Hava bu qədər də ürək açacaq bir hava deyil. Həm görə də indi Allah kərimdir, amma qalxmaq biraz problemim var. Özünə də dedim ki, mənim belimdə zədə var. Deyir, bu qulağından geri, o qulağından geri, heç fikir vermədi deməyəm. Sağlam insan üçün məncə yaxşıdır yəni. 18 yaşım olaydı bu saat dağlara, o baş bu baş gəzərdi. Məni bu pensiyaya çıxan vaxtı gətirib dağlara görək də indi. Hara kimi gedirəm. Səhv eləmirəmsə, mənim qonaqlarımın arasında Aslan ikinci adamdır ki, yaşca məndən böyüdür və hər dəfə də yaşca məndən böyük adamla dağlara çıxanda məsuliyyəti daha çox hiss eləməyə başlayıram, fikirləşirəm ki, yaxşı bu, hələ bu minimum deyir ki, mənim belimdə zədə var, bu, bunun özünün bildiyidir. Amma bundan sonra nələr var, bunun qan təzyiqinin vəziyyəti. Düzü medisal da yoxdur, amma hər halda da bilmək olmuraq ki, insan dağa çıxanda oyla bağlı vəziyyətinə görə dəyişə bilər. Gəlir bir elə bir yol tapım ki, bu adamı mən rahat apara bilim. Çünki getdikcə, bana tikanlıqdan keçdikcə, bu adamda əsəb yanacaq. Əsəb yanarsa, deməli, mən bunu apara bilməyəcəm. Apara bilməyəcəmsə, vəziyyət çox ağır ola bilər, dirənəcək ki, gedmirəm. Onu yavaş-yavaş başın, həm onun, həm də ki, dağın başına allada bir istiqamət tapım, onu aparım. Onda ola bilsin, harasa çıxa bilərik. Şəki meşə və dağlarının əsas özəlliyi onların gözənilməzliyindədir. Bunu bildiyimdən bu dəfə çalışıram ki, Aslanla yüksəklərə qalxsam da aşağı daha tez düşüm. Bir neçə yüksəkliyi keçdikdən sonra Aslanla dağətəyə ərazidə gecələməliyəm. Buradan isə asanlıqla Aslanı yaşayış məntəqəsinə çıxara bilərəm, əgər Aslan buna dözsə. Gözümü düzəldir, qoruyursan ayağın ilişir, ayağı qoruyursan belindən neysə yapışır. Nədir belə? Nə başqa ki, ilişir, tikan zatdı, ayaq altı, bu nədir belə? Arqadaş, bir dəqiqə daha nə ilişir mənim belə? Orta və Cənubi Asiyanın belə ki, meşəlikləri var, yoxdur. Orta Asiyada, yox, belə yəni, yolkalıqdır. Yolka? Ha. Asiyada? Ha. Sən qırmızı. Gözümü qoruyursan deyirəm, qulağına ilişir. Qulağını qoruyursan, belimə ilişir. Orada yolka nə gəzir hala? Nə dağırsan, orada yolka alıb bitən nə qədər? O maksimum görürsən, 50 metrə görə bilərsən burada. Hə. Maksimal görüş məsafəsi 50 metrdir. Biraz qalanlıq. Hə, onun görə bu təhlükəlidir də. Allah eləməsin, qabağı nəsə çıxsa 50 metrdən sən görməyəcəksin onu. Hələ bura yaxşıdır. Biraz nə çıxa bilərdin məsələn? Ayıdır, canavardır. Zarafatsız. Çaqqal ola bilər, ola bilər. Yəni çıxıb qaçırlar, yoxsa üstünə gəlirlər? Hələ ki, mənim üstünə gələn olmuyor. Şamaxıda misal üçün oldu, Yaşarla getmişdi Yusufla. Həndə canavar düşmüşdü bizim dağımızca. Mən çünki getdim qaydanda, mən fırlandım, gördüm canavarın izi var. Bir də beləcə fırlatdım onu, gördüm bizim getdiyimiz istiqamətdə 8 yazdım da, elə bil. Gördüm ki, bizim getdiyimiz istiqamətdə canavar dalmızı gəlir. Yaşarı bu yerdən gətirmədim, çünki onun gözləri mütləq bu izləri görəcəkdi. Bu da təmiz canavar izləridir, özə hələ belə uşaq-muşaq canavar deyil, ağırlı başlı, çox böyük izi var. Əlimi bayaq qoyuram yanına, babax ol. Oh, bu boyda, bab elə. Böyük bir canavar ləpirləridir. Deməli, burada lap ehtiyatlı olmalıyıq biz. Oyda. Siz maşallah, Yaşar Yusufda sən də 200 addımlarınız zaddı uzaqdır. Olur, yəni elə olur. Bir görsən canavar düşür adamın dalıca, düzündə dərhal cümbrəyə. İzləyir də sən, saatlarla izləyir ki, məqam tutanda. Yorulana qədər. Yorulanda, oturdu, yatdı, nəsə oldu və yaxud da ki, bilməm nədir. Amma fakt o saatlarla səni izləyə bilər. Həqiqətən, bəlkə indi də izləyir. Bəlkə yaxşı şeylərdən danışaq. Xəbərdarlıq eləyir hər halda ki, belə şey ola bilər.
Deməli belə. Şey, mənim indi dalımca. Amma buranı qalxanda ehtiyatla qalx. Çünki burada həm yaşlı yer, xəzandır, sürüşkəndir. Deməli, naçılos. Hə, başlayır yavaş-yavaş. Ona görə də buranı allada-allada getməliyik biz. Birbaşa sənə belə apara bilmərəm. Sürüşəcək. Hə, onda ancaq dalımca gəlməli. Dağların başı, aman ey düşdə daralar. Ay, sağ ol. Hə. Amma çalış məndən çox dala qalmıyorsan. Yar yarın görməsin, rəngi sarallar. Alam nəfəs açır, oxuyanda dağda. Hə, oxu da, sonra. Sonra gözəldir, burama. Başqa, görəcəksən, yeni oktavalar açılır səsində. 8 oktava səsim açılır. Ah, 8 ağızdır ya. Gəl gözəlim, gəl mələyim, gəl məni dindir. Qəlbim sənindir. Əslində, indi bir sən açmaq, nə oxumaq lazım. Aydıman gəl, get ay balam, get ay balam. Bu dağlardır. Allah, hara getdin, mən verim. Gəl. Çıxa bilirsən də elə. Çıxaram elə ki. Ha, bir şey oldu, düzlü yerə qoymağa utanma. Yox, buranın su palçı. Ha, nə olsun, e? Sonra su olacaq, demirsən, gecə qalacaq burada. Mən deyir, yaşlı. Tongal qalacaq, quruyacaq yox da. Xəstələnmərəm. Xəstələnməzsən, gəl. Ay, qardaş, buna mən nə çəkim? Normal. Mən belə başa düşdüm ki, sən nə ki? Yox, uçma cinə, buradan uçmaq çox təhlükəlidir. Mən biləsən. Nəfəsi dərirsən. Yaxşı, sən nəfəsi dərinə qədər mən bir-iki nəşəyə soruşum da səndə. Bax, bu yaxınlarda da internetdə baxdım. Bizim hansı bir adı yadımdan çıxdı yerdə. Adı neydi? Mahnısı yadımdan çıxdı, adı yadımdan çıxdı. Deməli, həmin mahnıya biz ara mahnısı deyirik də belə. Nə efirdə olur o mahnı, nə. Ən yaxşı halda. Hanımdır. Kişidir. Amma internetdə baxdım ki, bu adamın mahnısı Özbəkistanda fantastik dərəcədə sevilir. Mən sizə bir şey deyim də, özbəklər ümumiyyətlə, necə ki biz türklərdən bir cavan ifaçı çıxan kimi sırazı bilirik kimdir mahnı. Özbəklər elə bizi izləyir. Onlar Azərbaycanı ümumiyyətlə çox sevirlər, musiqisin. Və inandırım sənə, hətta Azərbaycan musiqisi deyilə, yaxşı, qəşəb musiqi deyilə ki, Azərbaycan mahnısıdır, Azərbaycan. Onlar bizi o qədər sevirlər. Biz ona ara mahnısı deyirik burada. Yadımdan çıxdı yer melodiyası ye. Yoxsa deyərdim sənə. Üzeyri demişsən. Hə? Üzeyri. Yox, Üzeyri, Üzeyri bilirəm ki, Üzeyri özündə deyil. Üzeyri bak ki, konsert oldu, asfalt oldu. Hə. Hətta ən yüksək dairələr onun tanışdığı var, belə söhbətlər gəlir. Amma başqa bir var idi. Kimsə mə o xanılıydı, nə idi? Bax, belə bir haqqa qalır var idi. Sağalmaz bir azardı, gecəsi gündüzü yoxdu. Hər anı dərdi qubardı. Bu sözü eşitməyəydin, dedilər sevdiyi vardı. Çaş olaydı qulağım çap, məni sevmir o gözəl yar. Çaş olaydı qulağım çap, məni sevmir o gözəl yar. Böyle biz ona ara mahnısı deyirik, amma orada bu adam oxumağa başlayanda zal neyinədir, partladı. Çox sevirlər. Təsəvvür ki, o vaxtda Zeynəb hanım gedəndə, orada Gülüstan zalı var. Səhv eləmişəm, 16-18 min hələ sovet vaxtında ən böyük zallardan biridir. Doluydu da, 2-3 gün dağda konsert edilir. Bəs səbəbi nədir? Sevirlər. Biz niyə 1 milyon verib Türkiyədə müğayini gətiririk bura və zal dolu olur? Yox, biz varlı dövlət idi, yəni bizim imkanımız var, biz onu yavaş eləyə bilirik. Biz Elton John-u da çağırmışdıq vaxtı ikən, nə olsun? Yəni, gəlir də, tamaşaçı gəlir ki ona. Hə. Yəni, istəməyən, məsələn, Elton John olmasın, John Elton olsun. Gətirdin, əgər cavab gəlməyəcəksə, onun pulu çıxartmaq lazımdır, hər hələdir. Elə də olar. Onlar bilirlər ki, Azərbaycan müğayənisi gələndə ora zalda olur. Sən bilirsən də, Teymur Ləngin qəbri ilə bağlı bir güclü bir əfsanə var da. Bilmirsən onu. Deməli, Teymur Ləngin qəbrini tapırlar və əfsanə deyər bu. Və orada yazılır ki, bəs bu qəbrin üstünü açmaq böyük fəlakətə səbəb ola bilər. Amma buna baxmayaraq, sovet alimləri onun üstünü açırlar. Və 41-ci ildə müharibə başlayır. Və sonra bir daha belə qərara gəlirlər ki, həmin qəbri aparsınlar, qaytarsınlar, qoysunlar yerdə, Moskvaya gətsinlər. Və bu hadisə gəlir, düşür Stalinqrad döyüşünün ən belə vacib olan məqamına. Əfsanədir, yoxsa doğrudan olur? Yox, olub və açıblar və müharibə başlayıb, bəlkə də üst-üstə düşüb. Amma ikinci dəfə ki, onun qəbrin ki, qaytarırlar təzdən, səmər, yerində deyindir.
Hə, yerində. Onu qaytaranda Stalinqrad əməliyyatı başlayır və artıq Sovet qoşunları hücuma keçir. Yəni ki, vəziyyət düzəldi. Hə, çünki qaytardılar o yerinə, vəziyyət düzəldi. O, nə bilmirəm, bilmirəm. Hər şey olabilir. Amma burada geri gəlmişsə, çoxlu köhnə qəbirlər olur ha, belə yerlərdə. Mən nə günahım var, mən gətirib dırmaşdırmışam burada dağlara. Bu günah deyil, bayısından qalsa sənin üçün daha da yaxşıdır. Uca qəbir sandıqlıyam. Biraz da getsən mən... Yox, hələ ki, rahatsan axı. Yox, hələ rahatam, yox, yaxşıdır, yox. Tüt, göz dəyməsin. Burada təngi nəfəsli olur, e? Sən heç vaxt idmanla məşğul olmamısan. Yox, doğrudan olur, nə bildin ki? Bilinir də. Abi buradan sürüşə bilərəm İlqar. Ona görə də mən getdiyim yerlərlə gəl. Vay yavaş, yavaş bu buraları çıxmalıyıq. Amma yenə deyirəm, ehtiyatlı ol. Ağaca da əllərini cibindən çıxart. Və salam. Nədənsə tuta-tuta eləyə, yavaş-yavaş gəl. Gəl. Bax, burayla gəl, rahat. Sürüşür, ha. Bilirəm, eybi yox. Neçə yaşın var? Onu deməzlər. Ama bu müğənnilərdə bu nə? Bana nəyi gizlədirsiniz və kimlə gizlədirsiniz? Var fərq, gəl. Ayda, nə gözəldir. Buna baxa, şükürə bax. Ha. İndi gördün, deyirdin ki, Aziya belə Aziya elə. Yox, Aziyada, Aziyanın öz gözəlliyi var. Hələ yuxarı qalq, biraz da bu tərəfə. Va, buradan açıq, düz dumandı. Amma... Heç nə demirəm, bax, bir dənə bu ağacı dumanın fonunda bax. Ayda, nə gözəl. Görürsən, hə? Gördün mü hamısı? Burada deyirsən ki, başqa yer, başqa yer. Babam. Gəl. Babam. İnsanı qoca atmayan il nə gözəldir. Desən yağış yağmaq, yox, hələ yağış istəmiş. Ən pisi də bilsən nədir? Burada bilmək olmaz. Dağın üstüdür. Bir görün duman qaçdı, hava düzəldi. Bir görsən bax səsə qulaq as. Bir görsən bax yağış yağmağa başlayacaq. Duman olsa qaranlıqda. İndi yağış yağacaq birazdan. Gəl. Ay görsən elə gəlsən elə bir ki, yol düz yolla gəlsən. Bir dayan da mən gələnə baxım. Sən ağırlıqlı sal qabağa. Oy, Azərbaycanda şou biznesdə dava eləmədiyin adam qalır. Hə? Dağın başında heç belə soruşsun. Onu dağın başında soruşanlar da. Yox, valla, nə bilim, məncə qalıb da. Hə? Kimlərdir? Mən maraqdım, oturup sayıqdır. Yox, kiminlə dava eləməmişsən? Hə, yox. Dava deyəndə, cəmat dərbəsindən elə agresiv insanam ki. Doğrudan çox vaxtı yaxınlaşırlar, məsələn, deyil, tanış olandan sonra, söhbət eləyəndən sonra deyirlər ki, simanıza baxırıq belə, nə bilim, hissi, əsəbi görsən, əsəbiyəm. Amma, yəni, dəxilsiz özüm-özümü başı xarab edirəm ki, birdən-bir özüm əsəbləşəməlisəm. Yəni, düzdür. Yox, bəlkə variant istifadə edirsən ki, misal üçün, ayda mən gündəmdə döyürəm, kimi nəsə dava edim, gündəmə çıxım. Yox, yox, görmürsən ki, mən hələ kimdənsə, özləri mənə ilişməyəndə heç vaxt mən kimi ilişməyəm. Biri də ki, hələ belə ilişən olmayıb mənə ki, məsələn, efirdan ilişən olsun. Olanda elə yerindəcə də, op-stop magazin. Və əsas nəyə görə ilişirlər? İlişmirlər. Əsas mən çox vaxtı ilişmirəm, bilirsin nədə? İlişmirlər, mən çox vaxtı ilişmirəm, mən dava eləmirəm, mənə dava eləmirəm, amma dava eləyirəm. Dava olur, tesis olur, bilirsən necə? Məsələn, özünü yalandan tərifləyəndə kimsə oturur və 30 nəfər də oturur, ağızla ayırır, bilir ki, yalandandı, deyir, hə, düzdür. Alqışlayırlar lazımsız insanlar. Onda mən məsələn əsəbləşirəm ki, bəsdirin də. Gərək insanın haradasa mənfi tərəfində deyəsən ki, bu özü üçün özünə xeyri, amma tərifləyəndə yalandan. Deyirlər, bəs yaxşı iş görürlər də. Mən məsələn razıyam ki, mənim mənfi tərəfim, məsələn, ümumiyyətlə də, yəni şəxsi həyatı qoyduq qırağa, hər adamın öz şəxsi həyatı var. Amma cəmiyyətdə insan gərək tamamilə başqa görə ola, gərək üzbə-üz durana hörmət eləyəsən, ehtiyatlı nəsə deyəsən, xətibinə dəyməyəsən, başa düşürsən. Amma bizdə çox vaxt, məsələn, o qədər tərifləyiblər bunu, bu şişib özündən belə razı deyir, bir hamı gələndə deyir ki, filan gəz. Xeyr, məndə o yoxdur. Dəyməyin mənə, valla, heç kimdən də işim yoxdur. Dava işimdə eləm. Dəyməyin mənə,
Dəyməyin mənə, dəyməyin sizə. Yaxşı, nə qədər ki, onda bizə heç kim burada dəyməyib. Heç nə, daha doğrusu dəyməyib. Dəyməyin nəfəsim, biraz oturaq da. Oturdun da, söhbət verədin. İstəyirsən, oxuya da bilərsən, yəni problem deyil. Başım gələr, bu hündürlükdən ola bilər, başqa. Ha, ən çox hündürlükdən ola bilər. Hələ hələ ki, yarısın qalmamışı. Yox, bir xeyli qalxmışıq. Ha, bir xeyli qalxmışıq. Vay da bilən ki, bu baxıram, əsas yüksəliyi bağlıdır. Buna baxanda laf adam qorxuyur, ya mən bunu hiç görsənir ki, nə? Aslanın qan təzyiqinin oynaması ilk təhlükədən xəbər verir. Qan təzyiqi olan insan və ya ümumiyyətlə yüksəkliyə qalxanda özünü pis hiss edən insan aşağı tez düşsə yaxşı olar. Bu, onun əhvalını normada saxlayır. Amma bunu da tədricən etmək lazımdır. Bax, fikir ver. Bax, görürsən, babaların üstündə. Aha. Bu, tərpətmədən, tərpətməmək şərti nə? Qan hamısını... Abi, nəsə içmək olur. Nədir o? İndi göstərəcəm sənə. Bax, bu var. Hı-hı. Bax, bunu tut. Hı-hı. Aç şarpaqların altında, bax, burada. Hı-hı. Gətir bura. Hı-hı. Səd yerə. Ay, sağ ol. Hı-hı. Bax, indi bunun üstə su yığılacaq. Fikir ver. İkinci də axı. Nə olsun? Aa! Bax, belə edirsə, hə? Hə. Su hamısı yığılır bir yerə. Hı-hı. Oradan da başlayırsan. Olur. Hə, həqiqət. İç ayağı. Hə, deyəm. Tökülüb, yığılır belə bir yerə. Hə. Və oradan onu içmək olur. Allah versin ki, susuzlanmayın. Hə, Allah versin ki, susuzlanmayasın. Yəni, bu variantı göstərdim sənə. Təzyiqin var mı? Təzyiq var, amma samolyotdə məndə belə yəni yol olmuyor. Təyyarə bundan aşağıda olur da. Nəfət? Təyyarə bundan aşağıda olur. Hə? Hə. Gözündə, hə, gözündə də bu hava gəl. Təyyarə səndən aşağıda uçur indi, gəl. Sən keç, mən keçim sonra. İnandı. Birdən yıxıldım elədim. Təyyarə bizdən aşağıda. Dağın bu tərəfi ilə getsək, tamam başqa bir rayonun ərazisində yiyib çıxacaq. Bu tərəfdən getsək, amma öz istiqamətimizdir. Şəkil? Hə. Bura hara gedir? Rusiya yiyib çıxa bilərsən o tərəfə. Doğrudan? Hə. Oradan burada axıb dağ özləyəcəsində olur. Belə, indi mən sənə bir rahat... Amma yeyibsən deyəsən, sən bu dəfə... Ay, bura daha soyulur, ha. Hə, dağın üstündəsən, nəsən? Otura-otura biz getməliyik buradan. Yox, ora düşənmərəm. Ora düşənmərəm. Sən dağın üstü ilə də gedə bilməzsən bu dəqiqə, artıq yolun... Otur yerə get də. Nəsər gedirmiş, otursan verir, gümbulsun əgər. Otursan yerə. Köklər, zaddar, adam. Yerə, yox, buradan yox, buradan da gedə bilərsən, buradan da çıxmaq olar mümkün deyil. Gəl bura. Gəl, mən sənə yerini göstərəcəm. Bax, buranı görsən. Bax, buradan sürüşüb gedəcək. Bax, mən necə eləyirəm, mən necə eləyirəm, mənə bax, get. Gedəməyəcəm. Mən necə eləyirəm? Baxım, amma gedəməsəm gəlməyəcəm. Qalacaqsan burada? Yox, qalxma sən sonra bura. Mən yaxşı qalxdım, sonra hara gedəcəksən? Hara gedməliyik. Ay, sol, biz belə ora getməliyik. Hə, onu gördüm, mən necə eləyirəm, mənə bax, gəl. Və salam, o, getdim. Yox, yox, gedəməyəcəm ilə. Gəl. Otur gəl, otur gəl. Bax, bu ağacın üstünə qoy ayağı. Yavaş-yavaş, otur gəl. Hə. Gəl, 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 qoy. Yəm bir dəqiqə. Belə deyəm, vəssalam, dağınsın, yəm yaşsa, gəl. Gəl dağımca. Başım dəyəcəyəm. Deyib başım dəyəcəyəm. Gəl, bax, bax, gör necə gedirəm. Pis dəyəcəyəm, başımla dəyəcəyəm. Eybi olaq, məqramındır da, ucu düşmüsən daha, gəl. Bak, bir ayağını var, belə qatdalıysan, bir ayağının qabağında. Bak, buna bak. Bak, belə gedirsən. Göstərdim, bu dəyəcəyəm. Yüqar əli verin.
Sonradan bəlli oldu ki, Aslanın belə yıxılması və başının yerə çırpılması nəticəsiz ötüşməyib. Aslan özünü tamamilə itirdi. Nakdaun vəziyyətində olan Aslanın məlumatı gec qəbul etməsi, istiqamətdə yayınması və fikrini cəmləyə bilməməsi belə deməyə əsas verirdi. Bu səbəbdən dağlarda çox ehtiyatlı olmaq lazımdır. Beləcə də sonradan bizə baha başa gəldi. Çünki vaxt gedir. Wow. Bundan tutma. Bundan tutma, o çürüydü. Oy. Dedim də tutma, dedim axı tutma. Tutma. Hər dəfə sən nəyisə səhv etsən və salam. Mən inanmıram ki, sən burdan salama çıxasan. Bir qədər dayan da, bir dəqiqə dayan. Az qalıb. Nə oldu? Nə tez? Biraz nəfəsim kəs. Özvə çox güvənmə buna deyirlər. Yox, yəni gəlməlisən də. Ay, başım gəldi. İndi belə fasiləsiz gedək afrasını. Hə. Sən gör nə qədər fasilə eləmsən sən. Nə fasilə elədi, heç nə eləmədi. Ha, burada. Yəni görüm, yox, qalmayıb. Bu şabalı da ağacıdır. Hər şabalı ağacın üstündə görmüsən nə baxsan? Baş şabalı belə olur. Görmüşəm. Baş sağ ol, əhsən. Getdik. Bu yoldur, bu yolsuzluqdur. Ha, burayla... Bir dənə belə zad olur idi. Zad mən sənə düzəldərəm indi, tələsmə. Gəl. Ay, İqdar, dayan, mən burdan sənməyəcəm, sürüşəcəm. Sürüş, sürüş, sürüş. Hop, hop, hop. Yeganə yaxşı variant deyə burada sürüş sözünü istifadə eləmək. Sürüş. Ki, sürüş. Sürüş oradan. Oradan sürüş, problem yoxdur. İngilizlerden pinolar yardıma düşüyor. Onun ikisini de böyle saklarlar, Aragatka kimi. Niye? Pinolar olsun da. Yok, bu sefer lazım değil aslında. Sen mani olacak daha çok. Gel. Bu da sen. Lap o. Dağlara okşadığımı koyduk işler vardı. Valla. Yo, indi dağda artı verirsen de sen. O nedir? Yuva değil o. O ne? Üstünde, o değil. Yox, yuva döyür, o mamırlar. Mən də gedirik burayla. Ən maraqsı nədir ki, ən düz yerdə sən çomaq istədin. Hə, düz yerdə oradan da eləm. Yox, orada bunu orada verədi, sürüşməyərdim yerə. Orada gedirdin, nə normal? Təsəbir elə, tək adam düşür belə yerə, sənsiz də. Tak, bu verilişin əsas məqsədi nədir? Adam tək belə yerə düşəndə bilsin ki, buraları necə keçmək lazımdır. Özüm ömürsün. Sən də yadında qalmayacaq. Yox, yadda qalır. Əsas improvizasiyadır. Ki, vəziyyətdən... Bə, burdan indi nə? Heç də gör. Burdan... Gəl. O, yolu açdın, çomağı qoy qabağa düş. Hə. Amma bunu sizə qoyma ayağı əksinə. Sürüşür, hə? Hə. Bu tərəfdən keç, gəl bu tərəfdən keç. Çomağı qabağa qoy həmişə. Çomağı qoy, qabağa tullan. Çomağı qabağa qoy, söykən ona tullan. Hə. Ay, sağ ol. Əla. Və sağ ol. Getdi. Bilsədim hiç belə yəni əziyyətdən hiç gəlməzdim də. Çünki mənlik deyil, belə... Yəni, demirəm, mən əldə qayırma bir şey, amma yəni, əziyyətdir. Ümumiyyətlə, heç burada bir yerdə otura bilirəm ki, qalb dağlara düş burdan. Baş xarabdır bu adam, valla, dağlara düşüb dağlara. Oy, hələ, deyir ki, ayı gələ bilər, canavar gələ bilər. Nə gələ bilər? Dedim, bə zarafa deyir, dedilər, oradan da var. Gəldi, hə, sonra nə edəcəm, mən də dəhşət qaçanam axı. Nəsə dəydim yerə, onsuz da baş xarabdır, bil. Baş xarab deyirlər indi babcə, baş bin. Silkələn deyirəm, bəlkə yerində düşdü, düzələr bəlkə. Bəlkə yerində deyirəm, dəyinə sonra düzəldi.
Ay dədə, vay, bu nədir belə? Özü də elə bir ki, dağ adamdır özü də. Nə bilim, valla. Zülümdür. Məsləhət bilmirəm, şov əhli. Aslan ağıllı başlı yorulub. Amma bir tərəfdən də baxanda belə, adı Aslan da, mən onu da bura gətirməyib, mən kimi gətirməliydim. Düz bu zarafat damsa, Məliyəlağa qalsa, hələ biz bir xeyli aşağı düşməliyik. Və aşağı düşəndə mən nədən qorxuram, bu adamın təziqi oynayır. Ona görə də yavaş-yavaş hündürlüyü allada-allada düşmək lazımdır aşağı ki, bir balaca özünə gəlsin. Çünki hava çatışmamazlığı olsa və yaxud birdən-birə, çox böyük sürətlə aşağı düşsə, təziq başlasa oynamağa, təngi nəfəsliyi artıq varlığı yaranır. Kipaksiya min şükür hələ ki, yoxdur və aşağı düşürük deyənə olmayacaq. Amma heç olmasa aşağı düşəndə mən nəsə tapmalıyam ki, onu ya yeməkdən, ya sudan bir şey verim və yaxud da axşama yaxın, çayın yaxınlığından düşməliyik ki, onun üçün su tapın özünə gəlsin. Bax, buranı düşürük indi. Bax, bu suyun izidir. Bu yarğandır, su olub burada. Deməli, su olubsa 100% gedir, çaya çıxır. Hələ bunun izi ilə geçsək və salam. Oy. Sən oy deyirsən, sən mən nə təbii? Yox, mən oy hələ belə dedim, gəl. Bax, bu buraya ilə gəl. Daşlardan tut da, utanma. Məndə belə təəssürat yanılır ki, sən harasa ümumiyyətlə əl vurmağa qorxursa inə bir. Soyub da, buz kimi də hər yer. Hə, bəs yıxılıb ayağı sındırsan onda necə? Onu yerdə tut, həmişə tut. Hər yerdən tut kina. Gəl. Dur, oturma. Gəl. Musiqidən başqa heç bir yerdə oxumamısan da? Yox, oxumuşam, hüquqşünasam. Sən hüquqşünasın? Bəlim. Hüquqşünasım özü 2-5-ə əlaçı olmuş. Ha, bu Bakı dövlətdə yoxsa? Yox, Qırğız Dövlət Universitetində. Qırğız Dövlət Universitetinin hüquq fakültəsini qutarmışsan və mahnı oxuyursan sən. Bu boyda fantastik bir, heç kimin əli çata bilməyəcəyi bir fakültəni oxumusan, hüquqşunassan. Özü yaxşı oxumuşam, əla ki. Və mahnı oxuyursan. Aaa, başım getdi İlqar. İlqar, mən oca gedəm. Yox, yox, amma buranı getməliyik. Bax, burada qalmaq olmaz. Oy, benim. Gəl. Baba, belə yerə azıq kinoda görürsən. Ayda, nə gözəldir burada, hə. Ağacın bütün kötükləri çöldədir. Gəli, burada qalaq da. Burada qalan məsələn. Hə? İlan zadı olur belə bax. Sən soyuqdan gücləndir yanırsan paltarda. İlan necə qalsın? İlanın öz paltarı var da. İlanın paltarı yoxdur, gəl. İlanın paltarı var ifadəsi ondan xəbər verirdi ki, Aslan artıq tam yorulub. Nə dediyini, eləcə də düşündüyünü bilmir. Bu isə ciddi siqnaldır. Aslanı artıq xilas etmək lazımdır. Yox, gələm. Yaxşı, gəl otur biraz burada. Gəl bura, burada otur. Burada oturacağım. Yaxşı, orada otur. Sən Xəzərin otayında da yaxşı tanıyırlar, yoxsa necə? Bəli, mən orada Azərbaycan mahnısı ifa eləyə-eləyə o Qırqızstanın onluğundan bir, onluqda olan bir müharibidir. Azərbaycanda da orada qısa müddətdə hər şey əla oldu. Yəni, belə şanslı olan, şanslı olan bu var. Mən özümü şanslı sayıram. Şanslı? Bəli, şanslı. Aha. Yəni, Qazaxstanda qısa müddətdə, sonra Qırqızstana gəldim. Amma ən böyük arzum idi ki, Azərbaycanda tanım. Gəlim dağları, gəzim birəm, eşədikləri, təzgün qalxısı. Halın aparır əzən yavaş-yavaş. Uuu, nə soyuq olur. Da hərəkət eləməlisin, oturanda adam soyuyur da. Hava qaralır, getməliyik biz. Ay, sağ ol, hava da qaralır o şey sonra. Biz biraz aşağı düşək ki, bu dağın hələ çox yüksəkdir. Əlcələ verim sənə. Yox, bunu da bət-bət taxmışam barmağımı ilə daha soyuq verir. Buraları düşək. Ah, onsuz da aşağı ilə gedirsən. Fikir ver. Aa, yox, oraya yox. Demək olar ki, düz yerdir bu. Oğlum, hara kimi gedməli? Aşağı düşürük də. Elə o görsəndiyimiz yerdən o yana. Hə də görsəndiyimiz yerdən düşürük aşağı. Oy, da. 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 Ah, gəl elə tutdu, böyrəyim tutdu. Yavaş, yavaş. Bunu mən nə tərgirim? Narniyanın Xronikaları filminə baxmısan? Yox. Haydi, düş. Baş üstə gedəcəm, nə dayan? Əhsən, əhsən, əla. Ha, görsən artıq. Yalanla tərifləyirsən. Yox, şərti reflekslər işə düşür, əla. Sən yorulmusan, elədir? Yorulmusan, yoxa ölürəm. Ölürsən, ay sağ ol. Heç kim sənə məcbur eləməyib ki? Mən bilmədim ki, belə olacaq. Dedim ki,
Gəzim çox gələcək. Hüquqşünas müğənni. Söhbəti fırlatma. Heç kimsə məcbur eləyir ki, hə, yox. Bu belə, yox. Mən prosta, yəni, da belə bilmirdim də ki, belə. Efirdə kimlərə baxmışdım, bana nədir? Üsaliyə baxmışdım. Aha, yazıq ayağı burxuldu və çiğini ağır zədə aldı. Ay, qız, yavaş, dur. Rahat, rahat, bu isə. Bura, qox, qox. Ay qardaş, bu nədir axı belə? Burada necə çıxacaq biz? Hüseyin, taxtana qoy başla çıxmağa. Vav! Mənə vay, bu nədir axı belə? Oh! Nə oldu? Eyvallah. Güzel, nə oldu? Gedirik də. Gedirik də, hər harada edirsin. Gedirik də yavaş. Aslan gedə bilmir. Saatları sayıram. Bilirəm ki, istənilən an Aslan dizini yerə qoya bilər. Amma bu nə qədər gec olsa, bir o qədər yaxşıdır. Aslan artıq avtopilotla gedir. Mən isə onun yıxılmağını gözləyirəm. Gedə bilirsən də, hələ ki? Mən buradan çıxamıyorum. Niyə? Ürəyim bulandı. Burada nə var ki, əl üzəmələ? Arəs savucu. Gəl, dərindən nəfəs al. Nəsən altıya da böyük yüksəklik yoxdur ya burada. Gəl dalımca, yavaş-yavaş gəl. Gəl, bax, bura açıqlıqdır nisbətən, burada getmək olacaq. O aşağılara sən fikir vermə. Yavaş yavaş, tələsmə, yavaş yavaş. Versin bir dənəsin, bunu sındırım, sənə verim, tutasın. Lazımdır. Diyam bir dəqiqə. Niyə Ölgər gedəməyəcəm? Örgəşməm sənə, belə yüksəkliyə, ona görə belədir. Hiç vaxt bu qədər gəzməmişim, özlük. Diyan, tələsmə. Rahatdan biraz sonra gəl. Hə, yaxşısan indi? Yox, yaxşı deyil. Belə bax, eninə gəl, düz bax, belə getməyə. Gə, bir balaca alladaq, yavaş-yavaş, o bunun tərəfinə başlayaq getməyə. Orada bir rahat yer tapım, orada gecəyə qalacaq. Gəl. Ay, sağ ol. Əla. Get, biraz da get. Gedirsən də, ay, sağ ol. Bat, mən... Nə qədər gedəcəm, belə uçur? Yox, bax, çıxaq, bu tərəfə çıxaq belə. Bu tərəfə çıxaq. Nə qədər, təxmin nə qədər? Az qal. Az qal, narahat ol. Sən az qal, baz qal, belə gedirik. Ay, sağ ol, bax, tut məndən gedək. Çalış, aramla dərindən nəfəs alasan. Elə rahat olacaq sən. Qulağım batdı, mən. Bu yüksəklikdən də ona görədir. Gidək. Hə, gəl. Ay, sağ ol, əla. Bə, görsən, düzəlir. İstəyən başdan mahnı oxumağa, biraz yaddan çıxsın. Yox, sən mən. Həqiqətən. Məncə, buralarda olmaz ki, qalmaq. Yox, bura biraz belə narahatdır da, ona görə mən istəmirəm. Əsli belə uyğun olar. Mən oca gedəmirəm, yox. Yox, qardaş, mən gedəmirəm, sən. Pis olmam, mən oca üstəm. Birinci dəfə idi ki, belə çıxanla, bax, burada ümumiyyətlə bu veriliş başlayana rastlaşıram. Məndə hələ elə bir şey olmamış idi ki, mənə gələn qonağın vəziyyəti bu qədər ağırlaşsın. Başa düşürəm ki, bu
təzyiq fərqi özünü bir uza verir. Ola bilər ki, təxliyə burada lazım olsun. Ola bilər. Hələ dəqiq işinə deyə bilmərəm. Amma hər halda elə bir yer tapmadım ki, orada bir tonqalı qalayım. Və tonqalı qalayandan sonra isti düzəlsə aslanı deməli hər şey qaydasındadır. Yox, əgər tonqalı qalayandan sonra da düzəlməsə aslan, onda çox təəssüf, amma təxliyə lazım olacaq. Nə görə bu hündürdür, nə görə onu təxliyə edəcəm, hələ bilmirəm. Amma lazım gələcək. Yox, mən gedəmirəm İlqar. Məndən tut, gedək yavaş-yavaş. Bir, heç olmasa, qorxma. Bir, heç olmasa bir 50 metrə gedir, çox yox, 50 metrə gedirik, bax belə düz. Bax, burada boşluqdur, bax belə düz gedək 50 metrə. Bax, fikir ver, bax boşluqdur. Amma bir balaca açıq yerə çıxardım səni, rahatlıq olsun orada. Əlli metrə, çox demirəm. 50 metrə, biraz gedək qabağa. Qəşən bir yer düzələcəm. Hə. Və burada da qalmaq olmaz axı. Ay, yox, gedəməyəcəm. Mənim kürəyimdən sən tut, gedək. Yıxılacam mən de. Sürüşürəm. Yox, sürüşmə də. Getdik, hə. Dur. Ay, sağ ol, əla. Sən get onda qabağa. Hə, mən gerim, gəl. Bax, yavaş-yavaş gəl. Kürəyimdən tut, 2-50. Ay, sağ ol, getdik. Aslanın tez-tez öskürməsi soyuqdan deyil. Spazmaların onun nəfəs almasına mane olduğu göz qarşısındadır. Aslan lazım qədər oksigen ala bilmədiyindən vəziyyəti getdikcə pisləşir. Bunları ona deməsəm də hər şey göz qarşısındadır. İqar, gedəm, mirəm, mirəm. Yavaş. Ay. Yavaş. Deyirəm, gedəm, mirəm də. Ay. Biraz nəfəs edər, sonra gedərik. Gəl. Gəl, ay, sağ ol, əla, qalq. Yo, tələsmə, yerində qal, sonra. Ay, əla. Benim də bu, bir. Ona görə də bax, kürəyimdən tut, mənim gedək. Tut. Ay, sağ ol, getdik, bəs sağ ol. Yavaş, gəl, tələsmə. Sürüşkəndir bura. Yo, sürüşkəndir, gəl. Yalnız, nəcə bu ne? Yox, buralar möhkəmdir, qor. Ay! Əlbi, sən mənə bilir. Hə. Dayan. Şüba bir aç. Ha, mən tuturam səni. Hə. Yavaş düş. Sürüşkəndir bu. Gəl. Bir daha inanmıyorsan, sen buna dönüp gidelim buraya. Gel. Ne kuştan sesini eşitirsen? Bir daha gidelim buraya, söyle gel. Ya biraz, baba. Bir daha gidelim buraya, inanmıyorsan, Allah'ım. Gidebilsem ne edeyim buraya bakı, gidelim buraya diyorum. Gidelim. Beş adım. Yok, bir daha gidelim. Bak buraya, baba buraya gel. Ne yapıyorsun? Vəziyyətlə ağır, Temur. Dəqiqətən ağırdır vəziyyətlə. Bədən soyu gücdən gedir, gəlir pulsu. Hə, aparmalıyıq, alınmadı. Yox, mən qaldırıram indi. Sən ucaq xəbər elə ki, nə? Maşın düşsün aşağı. İndi nə qədər imkan varsa, o da maşın gəlsin. Baxın, yavaş-yavaş dur. Qoy uzansın. Onun başında altında bir şey var. Evi öyle bile qoy uzansın, əsas Medistayla çatdıraq. Marşrut yarımça qaldı. Əsas aslanı sağ salamat Medistayla çatdırmaqdır. Başının yerə çırpılması, bədənin tam yorulması və fiziki gərginlik onu bu həddə çatdırdı. Aslanın sağ qalacağına yalnız ümid etmək olar.
Deməli, təzqiq qalxmışdı. Biz kaptapil verdik, 25-dik. Bir dənə də sistem qoşduq. Uzansın, sistem qutarana kimi gözləsin. İndi vəziyyət necədir? Özünüzü necə hiss edirsiniz? Biraz yaxşıyam, başım ağrıyırdı, çox başım ağrıyır ki, burada nə isə vardı, daş kimi daş. Hə. İndi yaxşı. Yaxşı olasın, tələsməyin. Əslində, mən bu qədər yəni, qalxıb düşmə belə şeylər, həm də ki, orada bir moment oldu, başım sürüşdüm, başım dəydi. Bilmiyorum, daş idi, torpaq idi, nəydi, amma çox silkələnmə getdi başımda. Belə ondan sonra İlqar da elə gedə, nə qədər gedə bildim, getdim, ondan sonra gördüm yolcu gedir. Ağrı var yenə sizdə? Başımda elə bil ki, o qədər də yox, amma həmən anlar çox pis ağrıyır. Elə ki, başım belə pişmanı yerini dəyişdilər belə, içində fırradı, baş dəyişədi. Hər şey içində, başım içində hiss edirdi.